Salam, hər vaxtınız xeyir olsun hörmətli tamaşaçılar. İTV xəbərin saat 9-a olan buraxılışını təqdim edirik. Studiyada Elnar Əmmədmədlidir. Tarixi prosesdəki fəlakətləri, çətinlikləri Azərbaycanlı qardaşlarımızla birlikdə yaşadığımız kimi bundan sonra da iki dövlət, bir millət anlayışı ilə kədərdə, sevincdə bir yerdə olmağa davam edəcək. Hələ, Bunu Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar Sarıkamış əməliyyatında həlak olanların anım mərasimində çıxışa zamanı deyib. Ürətimizin ən bir şəkildə Türk silahlı kuvvetləri də Sarıkamış şəhidlərini yad etdiğimiz bu anlamlı və əhəmiyyətli gündə Qafqaz cəphəsində esir düşən Mehmetçiklerimize Nargin Adası'ndaki esaretleri sırasında yardım eli uzatan Azerbaycanlı kardeşlerimize de minnet ve şükranlarımızı sunuyoruz. Nargin'deki esir kampının son derece olumsuz koşullarında hayat mücadelesi veren Mehmetler, Azerbaycan Türklerinin yardımları sayesinde bir nebze de olsa rahat nefes alabilmiş, hayata tutunabilmişlerdir. Tarihi süreçte yaşanan felaketleri ve zorlukları Azerbaycanlı kardeşlerimizle nasıl ki beraber göğsüdüysek bundan sonra da iki devlet bir millet anlayışıyla kederde ve kıvançta bir ve beraber olmaya devam edeceğiz. Qazaxstanın iqtisadiyyatlar baş verən bütün regionlarında vəziyyət stabilləşib. Bunu ölkənin daxili işlər nazirinin səlahiyyətlərini yerinə yetirən Yerlan Turqumbayev bəyan edib. Respublika əhəmiyyətli bütün yollara açılıb, nəqliyyat vasitələrinin hərəkəti təmin olunub. Almatıda supermarketlərin artıq işə başladığı xəbər verilir. Bugündən bütün istehsal müəssisələrinin fəaliyyətinin mərhələli şəkildə bərpası planlaşdırılıb. Nursultanda internetə giriş də bərpo olunub. Qeyd edək ki, bu gün kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv ölkələrin liderləri arasında Qazaxstandakı hadisələri müzakir etmək məqsədi ilə video konfrans formatında fövqəladə toplantı keçiriləcək. Bu gün Qazaxstanda ümumilli matəm günüdür. Nursultanda yerləşən prezident iqamətgahının görüntüləri paylaşılıb. Əlaqə olanların xatirəsinə ehtiram məlaməti olaraq iqamətgahın önündəki bayraqlar endirilib. Bu barədə qeyd edək, ki, Azərbaycanın Qazaxstandakı səfirliyi bu ölkədə yaşayan soydaşlarımıza müraciət edib. Müraciətdə deyilir ki, beynəlxalq rabitə əlaqələrinin fəaliyyətində yaranmış çətinliklər səbəbindən Qazaxstanda yaşayan qohum və yaxınları ilə əlaqə yarada bilməyən soydaşlarımıza səfirlik tərəfindən müvafiq köməkli göstərilməkdədir. Bu barədə səfirlikin Twitter hesabında məlumat verilib. Yaponiyada ənənəvi buz vannası ritualı təşkil olunub. Mərasim Tokyodakı Tepawozu Inari məbədində keçirilib. Ritualda iştirak edənlər koronavirus pandemiyasının tezliklə başa çatması üçün dualar ediblər. Qeyd edək ki, ritual hər ilin 2-ci bazar günü keçirilir. UNESCO irsinə daxil olan qayalar vandalizmla üzləşib, belə ki, İtaliyanın Siciliya bölgəsində yerləşən bəyaz qayaların bir hissəsinə cümə günü qırmızı boya dağıdılıb. Pilotçu aparatla çəkilmiş kadrlarda könüllülərin və işçilərin qayaları təmizlədikləri görünür. Bir sıra məşhur əsərlərdə də adı çəkilən tarixi məkana vurulan ziyanla bağlı hazırda araşdırma aparılır. Çömərlikləri ilə məşhur olan İtalyan şəhərinə yağan qar şəhərə xüsusi gözəllik qatır. Dronla çəkilən kadrlarda çömərliyin tamamı ilə qar altında qaldığı görünür. Söhbət Adriyatik dənizinin sahilində yerləşən Rimini şəhərindən gedir. Və sonda bu gün İctimai Radionun fəaliyyətə başlamasından 16 il ötür İctimai Radionun yeni İctimai Televiziya və Radio Yayımçıları Şirkəti tərəfindən bütün ölkə üzrə həyata keçirilir. Radio Abşeron yarmadasında 90 FM dalğasında yayımlanır. Bu münasibətlə biz də əməkdaşlarımıza təbrik edirik, gələcək fəaliyyətlərində uğurlar arzu edirik. Belə hörmətli tamaşaçılar, bu saatdan sizə çatdıracağımız xəbərlər bunlardır. Yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.